Mən yenə eyniyəm. Həmin namata. Necə görmüşdünsə, elə də var. Günlərin ömrümdən apardığını illər ötüb getsə, unudamıram. Xəbərin olmadı, nələr yaşadım. Ömür də yoruldu, gözündə yükəm. Bir gün yoxluğundan atsam özümü, düşüb parçalansam, tapılmaz digəm. Başına dolanım ata, bilirsən, yanına gəlməyə yön axtarıram. Hər otaq küncünə qısılıb qalıb, hər ata səsində sən axtarıram. Qəstimə dayanıb elə bilirlər. Mənim pənah yerim, güman yerim yox. Mənim səndən başqa dərd danışası, mənim səndən başqa uman yerim yox. Hər dərdin çarəsi tapılır ata. Yerimi dolduran olur hər kəsin. Mənim də yerimi doldurar biri. Mən sənə gəlirəm. Kimse bilmesin.